Qarşınızda Chevrolet Orlando'dur. Yığcam avtomobil olan Orlando sizin ailənizin rahatlığını təmin etmək üçündür. Chevrolet Orlando'nun 2014 modelində bir sıra yeniliklər var. Misal üçün, qabaq buferdə park radarlar quraşdırılıb, bundan başqa park asistəm mövcuddur. Radarlarla bağlı yeniliklər burada bitmir. Xatırlayırsınızsa, 2013 modelində park radarlar olsa da park asist yox idi, amma 2014 modelində park asist əlavə olunub. İndi rahat şəkildə salondan söhbət edə bilərik. Yenilənmiş Chevrolet Orlando'da böyük konsol var. Bu geniş ekran ise multimedia sisteminə cavab verir. Həm də arxaya quraşdırılan kamera vasitəsilə bu ekranda arxanı görmək mümkündür. Sizin rahatlığınızı da yaddan çıxarmayıb mühəndislər. Burada əşyalarınız üçün kifayət qədər geniş yerlər var. Misal üçün, telefonunuzu burada saxlaya bilərsiniz. Digər əşyalarınızı bura yerləşdirə bilərsiniz. Qismən kiçik əşyalarınız üçün də burada yerlər mövcuddur. Chevrolet Orlando'nun 2014 modelində daha bir yenilik mövcuddur. Bu, MyLink sistemidir. Smartfonunuz vasitəsilə bu sistemə qoşulub musiqi dinləyə bilərsiniz, videolara baxa bilərsiniz, navigasiya sisteminə qoşulmaq da mümkündür. Bu barədə bu qədər. İndi isə keçək arxa oturacaqlara. Arxa oturacaqda 3 nəfər rahat otura bilər. 2 nəfər əyləşdikdə isə rahatlıq bir balaca da yaxşılaşır. İndi isə keçək əsas məsələyə, yəni yük bölümünə. Yük yerinin həcmi 1500 litrdir. Bura lap lazım olsa soyuducu da yerləşər. Yeni Chevrolet Orlando'nun 3-cü sırası da oturmaq üçün çox rahatdır. Yer nə çoxdur, nə də ki azdır. Uzun sözün qısası, 2 nəfər böyük adam burada rahat əyləşə bilər. Uşaqlarsa lap rahat otura bilərlər. Gəlin, indi də park asist sisteminin mükəmməlliyini yoxlayaq. Park asist sisteminin köməyi ilə avtomobili çox çətin yerlərdə belə park edə bilərik. Həm də sağa-sola baxmadan cəmi bir nöqtəyə baxmalı. Gəlin, yoxlayaq bunu. Park asist demək olar ki, maşını özü park edir. Sükanı sağa. Bu da avtomobilin çox çətin yerdə park olunması. İki avtomobilin arasında biz park asistin köməyi ilə Chevrolet Orlando'nu necə lazımsa saxladıq. Gəlin, biraz da avtomobilin mühərriki ilə bağlı danışaq. Chevrolet Orlando 1.8 litrlik mühərrik ilə təchiz olunub. 141 at gücünə malikdir. Mən əminəm ki, avtomobil insanlarla və əşyalarla dolu olsa belə, hərəkətin öhdəsindən gələcək. Yeni Chevrolet Orlando'nun yan güzgülərində kör zonanın olması barədə siqnal quraşdırılıb. İndi gəlin elə bunu test edək. Kör zona funksiyası sürət saatda 40 km keçəndən sonra işə düşür, gördüyünüz kimi. Sizi soldan keçən avtomobil avtomatik olaraq həmin güzgüdə öz əksini tapır və siqnal sizə işarə edir ki, soldan avtomobil hərəkət edir, ehtiyatlı olun. Sağ güzgü də həmçinin. Avtomobil rahatlığa və insanların daşınmasına hesablanıb. Sükan çox yumşaqdır, manevr qabiliyyəti mükəmməldir. Üstəgəl, sürətlər qutusu hamardır. Bu da o insanların xoşuna gələcək ki, avtomobilin yerindən qəfil tərpənməsini bəyənməyib. Görünüşcə, minivan çox mükəmməldir. Bir sözlə, Chevrolet Orlando əla avtomobildir. Avtomobilin qiyməti 17.200 ilə 22.900 manat arasında dəyişir. Sizə Chevrolet Orlando'nu yalnız Chevrolet'nin Azərbaycandakı rəsmi nümayəndəsi olan Performance Center şirkətindən almağı təklif edirik. Avtosalonlarımızda məsləhətçilərimiz sizi gözləyir.